Miqrasiya tənzimləməsi zamanı yaranan problemlər aradan qaldırılır. Artıq bütün xidmətlərdə mobil telefon vasitəsilə faydalanmaq mümkün olacaq. Bu barədə Miqrasiya xidmətinin rəisi Vüsal Hüseynov Caspian European Group-la birgə biznes forumda məlumat verib. Mobil tətbiqdən istifadə etməklə əcnəblər Azərbaycana daxil olarkən olduğu yer üzrə qeydiyyatdan keçən 15 gündən artıq qalmaq istədikdə müvəqqəti olma müddətini uzada yaxud daimi yaşamaq üçün icazə ala bilərlər. Görüşdə ölkədə miqrasiya sahəsində biznes qurumları ilə əməkdaşlığın genişləndirilməsi ilə bağlı məsələlər də müzakirə edilib. Xüsusi olaraq elə hazırlanıb ki, yəni maksimum asan istifadə təmin edilsin, yəni o telefonun kamerasını işə salmaqla sərhəd keçmə sənədinin surətinin şəklini çəkəcək, müvafiq sistemə yükləyəcək. Demək olar ki, iş yekunlaşıb, hesab edirəm ki, yeni ilə qədər, yəni ən pis halda gələn ay biz bu mobil tətbiq etməni geniş ictimaiyyətə təqdim edəcəyik.